اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. منهم لما يلحقوا بهم وهو العزيز الحكيم. قوم الظالمين. قل يا أيها الذين هادوا إن زعمتم أنكم أولياء لله من دون الناس فتمنوا الموت إن كنتم صادقين. لأن الموت الذي تفرون منه فإنه ملاقيكم ثم تردون إليه. يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله وذروا البيع ذلكم خير لكم إن كنتم تعلمون. الفاتحة مع السلامة. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. Ailələrinə, yaxınlarına Allah səbr ata biləsin inşallah. Düşün biraz, minlərin son nəfəsiyəm. Bu gün torpaq altında yatan həmin Emilin səsiyəm. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman. Düşmənə dilədən aman, o ordunun mərd kəsiyəm. Bu gün torpaq altında yatan həmin Emilin səsiyəm. Məni bilənlərdən sorur, məni bilənlərdən sorur. Cəsarətli, o mərd duruş. Kimsə tez unudulmuş, o hərbi il xatirəsiyəm. Bu gün torpaq altında yatan həmin Emilin səsiyəm. Mərd ucalıq zirvəsidir. Şəhidlər azadlığın zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər ölməzlər, ölməzi ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca şimşək daşıdır. Şəhidlər ölməzdir, ölməzi ağlamazlar. Şəhidlər imamlar tək ürəklərdə yaşayır. Şəhidlər kərvanını əbədiyyət daşıyır. Şəhidlər cənnət əhli matəm yaz saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Dalğalandı Qarabağda, bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə-baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun Emilimə, Qarabağ artıq azaddır. Bir bayraq ilə bükülmüş tabut gəlir. İçində zərzivadı, şəhid diyaqut gəlir. Şəhid analarının yaşlı olur gözləri. Dərddən taqəti qalmaz, ayaq tutmaz dizləri. Şəhid atalarının başı dik dəyilməz. Ürəyində çəkdiyi dost tanışa deyilməz. Şəhidin sevgilisi yas tutar ömür boyu. Şəhid olduğu gündür şəhidlərin öz toyu. Bugün hünər çağı, qeyrət vaxtıdır. Dağılan, sökülən düşmən taxtıdır. Şəhidlik zirvəsi igid vaxtıdır. Sinənə tökülən müqəddəs qandır. Qarabağ vətəndir, Azərbaycandır. Şəhidlərimizi yad edirik. Barıt qoxulub, oy onlar, oy onlar. Səni bəs nə var, qaytaraq, qaytaraq. Səndən təsəlli bir zabit mundiri. Bir cüt ulduzlu aylı pagon var. Pagonlar, hay ver mənə, cənab leytinant, hay ver mənə, leytinant. Xoş müjdəli bir savaşdan, pay ver mənə, leytinant.
hamımızın fəxridir. Bütün Azərbaycan xalqının fəxridir. Bütün şəhidlərimiz. Eyni zamanda bizim Emil balamız. Yəni indi onun şücaətini valideynləri bilir. Evdə, həyatda, məktəbdə onun davranışlarını əlbəttə müəllim heyəti bilir, sinif yoldaşları bilir. Ancaq öz qəhrəmanlığınla o bir daha sübut elədi ki, vətən uğrunda, vətəni sevdiyinə görə aldığı medalların sayı ilə bunu sübut eləyir ki, o cəsarətli olub, cürətli olub, ön cəbhədə olub daimi. Yəni birincilərə çalışıb ki, birincilərin yerini tutsun. Erməninin qarşısını almaq üçün ilk addımları atanlardandılar. Allah qəni qəni rəhmət eləsin. Cənab prezidentimizin arxasında duraraq onlara prezidentimizin ali baş komandanımızın yetişdirmələridirlər hər biri. Deyərdim ki 2003-cü ildən bəri yetişdirilən bu gənclərimiz hamısı vətən müharibəsində özlərini göstərdilər. Sadiq olduqlarını valideyninə, ailəsinə və ölkəsinə, torpağına Qarabağ həsrətinlə yaşayırdıq indiyə qədər. Yəni hamımız fikirləşirdik görəsən bu torpaqlar qayıdacaq mı? Bəzilərində şübhə var idi hətta. Ancaq o şübhələri bizim bu gənc qəhrəmanlarımız bizə qaytardı, başımızı ucu elədi. Xarici ölkələrə gedəndə başımızı qaldıra bilmirdik. Erməninin, harada ermənini görürdük, orada oturmaq istəmirdik. Çünki üzbəyüz oturmaq istəmirdik. Ancaq indi xarici ölkələrə gedəndə başı dik, hamı təbrik edir. Hamı bizim Ali Baş Komandanımızı təbrik edir. Hətta tapşırırlar ki, qoruyun. Onun kimi doğrudan da sərkərdə yoxdur. İndi əlbəttə xalqımız qiymətləndirəcək. Qiymətləndirir də onun bütün nailiyyətlərini. Sərkərdə nə qədər güclü olarsa vətən basılmaz. Bunu elə belə deməyiblər vaxtında. Və onun yetişdirdiyi o gənclərimiz, yəni tək yox, arxası dağa sökənmişdir. Bütün gənclərimiz. Deyərdim ki, tədbirlərdə, iclaslarda hələ rəhmətli Uğlu Öndərimiz Ərmağan eləyirdi ki, vətənin torpaqlarını qaytarmaq sizə tapşırılır, sizə həval olunur, siz gənclərə həval olunur. Bizim ömrümüz çatmasa da mən inanıram, özüm qədər inanıram deyirdi ki, torpaqlarımızı sizlər geri qaytaracaq, xalqımızı xoşbəxt eləyəcəksiniz. Elə də oldu. Yəni, başqa vaxtları Azərbaycanı belə tanıyırdılar ki, bunlar vətənin uğrunda müharibə aparan deyirlər, bacaran deyirlər. Ancaq bu müharibədə, vətən müharibəsində ham bir nəfər kimi müxalifəti də, qocası da, cavanı da, yaşlısı da hamısı birləşərək yalnız vətənin azad edilməsi uğrunda mübarizəyə qoşuldu. Bütün gedənlərimizin, daha könüllərimizin hamısı. Mən hərbi komissarlıqda tez-tez olurduq biz səfərbərlik olanda. Gəlirdilər, məcbur edirlər ki, yox, mən getməliyəm. İki uşağı var, üç uşağı var. Evin tək evladıdır, deyirdi, getmək istəyirəm, göstərmək istəyirəm orada cürətimi, cəsarətimi, xalqıma xidmət eləmək istəyirəm. Əlbəttə gedib qaydanlar da oldu, ancaq şəhid olanlar da oldu. Bilin, şəhidlər heç vaxt unudulmur. O tək sizin evladınız deyil artıq, bütün xalqın, vətənimizin, hər bir kəsin evladıdır. Bir daha hamıza mən can sağlığı arz edirəm. Allah rəhmət eləsin qanı-qanı şəhidimizə. Yəni, özünüzü qoruyun bu xəstəlikdən. Bunun da bir düşməndir. Yəni, bu da bundan da qalib gəlmək lazımdır ki, yaşayasınız, gələcəyə görəsiniz, evlatınıza xidmət edəsiniz. Can sağlığı arz edirəm. Bir daha şəhidimizin qarşısında baş verirəm. Allah rəhmət eləsin. Bu şəhidlərimiz ölmür. Bu sözü hamımız deyirik. Bu 44 gün ərzində Azərbaycan xalqı nəyə qadir olduğunu göstərdi. Şəhidlərimiz çox oldu, hev, ancaq onlar ölməyiblər, onlar bizi bu dəqiqədə görürlər. Allah Taala onları öz yanına aparıb, öz dərgahına aparıb. Bu Ali Baş Komandanımızın irəli əmrini hamımız gözləyirdik. Hamımız, qoca da, cavan da, yaşlısı da, Əfqanistan veteranları adından, birinci Qarabağ veteranları adından və Respublika Əfqanistan İctimai Birliyinin rəhbərləri adından baş əyirik bu şəhidimizin qabağında valideynlərinə, müəllimlərinə, bunları, bu cavanlarımızı belə mərd böyüməyinə
əziyyəti olan bütün insanlarımıza sağ ol deyirik. Əziz valideynlər, burada valideynlər çoxdur, elə hamımız qarışıq. O ananın, o atanın, qardaş bacının biz qulluğunda durmalıyıq və çalışdığımız qədər də duracağıq. Allahdan bütün şəhidlərimizə rəhmət edirik və arzu edirik ki, daha bundan sonra belə şəhidlərimiz olmasın. Dilim denen peyan ola, şuar insicam ola, de hüccetin tamam ola, şehidlere salam ola, emirlere selam ola. Qarabağ şehidlerimizi, İslam şehidlerimizi, başta şehidler serveri Ağam Namsiyen Oğa olmağla, istirahat ruhların salavatla yad edin. Sanki balaya anasız yatmazdım oğul. Nece məziz qəbirdə yatmışsan ay ay şəhid balam, emir balam, yorğun balam, ay balam, ay balam. Şəhid balam, yorğun balam, səni görməz anam, bacınday balam. Yorulmuşsan ayağın əzbəz təlaş etmişsən oğul. Yattın cər qoy çalımla yayayım oğul. Ağlayan başdan ağla, kibridən qaşdan ağla. Balası şəhid ulan ağla, adları başdan ağla. Şəhid balayam gözüm baxır yorulur. Qurban olum oca boylu buyvur. Mən yanıram bu niskinə ayıb olur. Həzrət qadıyam sənin tuyvur. Oğul yaxmasam əzadə bir de görüm yarələrin necədir. Ya Rabbi, sen de yana yana denen ya Hüseyin. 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 Anacan başın sağ olsun. Dəxilən burada çatdım. Anacan başın sağ olsun. Anacan başın sağ olsun. Anacan azadla. Gələr Mehdi qoymaz bu qanlar basın. Gözün yaşlayan çox üzüvə tökməsən. Qoyma düşmən baxsın anam azarla. Oğul cavab verir ana Azərbaycan toprağına qurban. Əgər axsada qoy, mənə vətəndir. Əynimdəki köynək şərəfli batsındır. Bu rəmzi köynəyim, mənə ey vətən qurbanları, bizdən səlam olsun sizə. Cəbhənin aslanları, bizdən səlam olsun sizə. Cəbhənin ey vətən qurbanları, Kərbəlada deyəsən, ey vətən qurbanları, bizdən səlam olsun sizə. Cəbhənin aslanları, bizdən səlam olsun sizə.
cephanin aslanları. Bizden selam olsun size. Siz hemen azad edin. Bina neki siz gelmedin. Ermeniler cengine. Merdane gittiniz gelmedin. Kerbela, Kerbela, Kerbela eşkıylesin. Divane gittiniz gelmedin. Dertlerin dermanları bizden selam olsun size. Dertlerin dermanları bizden selam. Ey Hüseyin kurbanları, ey Hüseyin kurbanları. Bizden selam olsun size. Cephani aslanları, bizden selam olsun. Hakkı surat al mübarek et al Fatiha. Sağ olun, bu şəhidləri gəlib işıqlandırdığına görə mən də xalqıma, bütün xalqıma minnətdaram ki, bu bir il ərzində bütün şəhidlərin yanında olublar. Bugün də Emilin il dönümüdür. Hamımız şəlalənin yanına yığılmışıq onu tək qoymamaq üçün. Deyiləsi söz o qədərdir ki, onun yəqin ki, şəhid qardaşları bizdən qabağa yığılıblar, Emilin başına toplaşıblar. Onun bugünkü il dönümü deməyim, toyunu deyim mən. Çünki onların toyu olmayıbdır. Onların toysuz gedənlər, şəhidlər hamısı o dünyada öz toylarını yəqin il dönümlərində eləyirlər. Mən də Şəfiyyə Daşqının anasıyam. Mən də qürurla deyirəm, sevinirəm ki, heylə bir oğla qulluq eləmişəm. Heylə bir oğlun anası olmuşam. Acısı nə qədər ağır olsa da, övlad acısının heç bir təsəllisi, heç bir səbri yoxdur. Amma Allahdan bütün şəhid ailələrinə, şəhid analarına, şəhid atalarına Allahdan səbir diləyirəm. Əgər səbir varsa. Minnətdaram, çox sağ olun. Elmində anasına yenə səbir diləyirəm ki, əlimizdən nə gəlir keçinə. Bu acını yaşamaq, verilən acını yaşamaq. Başımız dik olsa da, amma bu acının bir valideyn kimi həyatımızın axırına qədər, torpağımız onların torpağına qarşına qədər bu acını yaşayacaq. Övlad həsrəti ilə. Nə deyim? Deyiləsi sözüm yoxdur. Bütün valideynlərə səbir diləyirəm. Beyləqan rayonu Kəbirli kəndindən gəlmişim. Abdullazadə İmaməddin Keşfiyyatçının anasıyam. Şəhid ailələrin gəzdikdə mənə sual verirlər ki, təskinlik tapırsan. Mən həm təskinlik verməyə, həm də təskinlik tapmağa. Təkcə təskinlik tapmağa yox. Həm də təskinlik verməyə istəyirəm ki. Bir olan Allaha inanaq, qismətimizə inanaq. Şükür ki, Allah elə oğulları bizə verib, Azərbaycana verib. Allah elə oğulları bir də bizə nəvələr versin. Nəticələr versin, amin. Daha azad olsun, amin. Daima olsunlar, amin. Elə oğlanır. Düşmanımız xar olsun, amin. Azərbaycan, müsəlman bayrağı ucaq olsun, Azərbaycanın bayrağı ucaq olsun. Biz də bir-birimizə təskinlik verək, Allaha inanaq, peyğəmbərlərə, imamlara inanaq, bağlamıza qovuşaq. Biz daima olsun da bir dəqiqədə fikrimizdən çıxmır, nə qədər. Mən Quran tərcüməsini oxuyuram, yadımda qalmasa da. Mən təskinlik tapa bilmirəm, ağlamaya bilmirəm şəhid anası. Allah səbrimizi versin bütün analara, bütün analara. Allah bizi o yerdə qalanları saxlasın. Mənim balam müharibədən çox qabaq iki yoldaşı ilə gəldi. Bir də hərbiçi idi, biri yox Ambakətdən idi. Gəldi belə yoldaşları yuxarı keçdi, o özü qapının ağzından oturdu, yonu evə sarı. Dedi, ana, dua elə, arzu. Allah məni arzuma çatsın, eləmi? Dedim, bala, Allah yaratdığı bütün bəndələri arzularına çatsın. Ənlə qayıtdı ki, ana, arzum şəhid olmaqdır. Dedim, yox, ay bala, başına dönüm, yazıqam. Belə deyim, ana, mənim imam söyündən artıqam. Dilim ağzım bağlandı, Allah bağladı dilim ağzım. Balamın qabağını kəsə bilmədim. İmaməddinin müəllimi dedi ki, niyə öz uzu qırırsınız? İmaməddin 4-cü sinifdə deyir, Mübariz İbrahimov. Mən onun kimi şəhid olacağım müəllim. Nə mühəndis, nə həkim. Mən Mübariz İbrahimovun yolunu gedəcəm. Balam özün fəda elədi. Bütün şəhidlər özün fəda elədi. Azərbaycana, analarına, bacılarına, xalq yaxşı yaşasın deyin. Bütün şəhidlər qabaqda getdilər, şəhid oldular. Qazilərimiz yaralandılar. Allah şəfasını versin bütün qazilərin.
Azərbaycan var olsun, hökumətimiz var olsun, dövlətimiz var olsun. Vallahi ürəyim doludur, həyəcandan adamı yadından çıxır. Mən də Ağcabədi rayonundan gəlmişəm. Ürəyimiz doludur. Deyirəm, ay qəhrəman bala, ay git bala. Anana qurban olum, anana dəstək gəlmişik. Arxa gəlmişik, kömək gəlmişik. Biz 3000 şəhidin analarıyıq, bacılarıyıq. Hamısına dəstək. Siz ölməmişsiniz, yaşayırsınız. Siz tarixlər yazdınız. İgitsiniz, hər biriniz igitdir. Hər biriniz qəhrəmansınız. Tarixlər yazdınız. Mən də şəhid Ramal Məmmədovun anasıyam. Şəlalə bacıya dəstək gəlmişik. Allah bütün şəhidlərimizin yerin cənnət eləsin. İnşallah hə, cənnətdədirlər. Mən də nə bilim, Allah. Səbirli olsunlar deyirəm. Hər zaman səbirli olsunlar. Biz yaşayacaq ki, onları da yaşadacaq. Analar, ən çox analar yaşadır uşaqlarına. Çox sağ olun. Mən də Ələkbərov Rəşadın anasıyam. Bugün gəlmişik bizə Eminin töyünə, indi töy belirik. Allah şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə də dözüm versin. Şəhidlərimizə rəhmət eləsin. İstərdim Şəhid Sadıqzadə Emilin həyatıyla bağlı bir qısa məqalə sizlərin məhzərinə ərz edim. Şəhid Sadıqzadə Emil Əziz oğlu 22-7 ay 2000-ci ildə Samıx rayonu Qovlar Sarı kəndində anadan olmuşdur. 27-9 ay 2020-ci tarixində başlanan vətən müharibəsində çox fəal iştirak etmiş, əskər olmasına baxmayaraq, gizirlərlə ən ön xəttə gedən döyüşlərdə fəal iştirak edib və qəhrəmanca çıxmışdır. Murovdağ, Kəlbəcər, Xocavənd, Cəbrail və Füzulidə gedən qızğın döyüşlərin hər birində ön sırada vuruşub. 15-in 10-cu ay 2000 20-ci il tarixində
Füzuli şəhərinin azad olunması uğrunda qəhrəmanlıqla şəhid olub və şəhadətə qovuşmuşdur. Şəhid Emil qardaşımızın və onun timsalında bütün şəhidlərimizin istirahət ruhuna salavat zikr edir. Şəhid Emilin ən yaxın dostlarından biri idi. 3-4 nəfər idi ən yaxın dostları. Axırıncı səfər oktyabrın 7-ci danışdır. Müharibə 10 gündür başlamışdı. Ondan bir həftə sonra şəhid oldu. Hətta 10 dəqiqə danışmışdıq dostlarım. Danışanın ümumi deyildi ki, deyil Cəbrailə Füzulini almışıq. Hətta Füzulinin şəhəri mərkəz qalmışdı, kəndlərini almışdı. Deyildi ki, gələndə Kəlbəzərə birinci, ondan birinci üzümü Kəlbəzərdə olmuşdu. Birinci Kəlbəzərə üzüm elədik. Şeylər deyirdik.
PKK'lı terörçüleri Ermeni tərəfindən döyüşəndə deyir, külə-külə deyir, deyir, krasovkada da döyüşürlər. Deyir, qabaq-qabağa heç nədilər də, qabaq-qabağa bizlə çatırılır, qəbullanmaq olmur. Çətin idi. Mən Ruzicar, özüm ikinci Qarabağ qazisiyəm, üçüncü qrup əlləm. Buradan bütün şəhid ailələrinin, atalarının, anaların qarşısında baş əyirəm. Bayaq qardaş dedi, biz qəhrəmanıq, qəhrəman biz döyüb, qəhrəman bu oğlanlardır ki, adlarını tarixə yazdıracaqdılar. Müəyyən yerdə, bir çox yerlərdə qarşılaşırıq ki, bəli, bir çox insanlar deyir ki, sizlərə boşdur, yox, bizlərə heç kim boşdur deyil. Biz bu torpağın üstündə yatırıqsa, dururuqsa, çörəyimizi qazanırıqsa, aləmizə bir loxma çörək qazanırıqsa, mən daxil bütün Azərbaycan vətəndaşının borcudur ki, bu vətəni qorusun. Deyəcək başqa bir söz tapıram, Allah şəhid ailələrinə səbir versin. Qadan olaram. Mən Xan Aliyev Tura, 2-ci Qarabağ qazisiyəm, mən də 3-cü qrup əlləm. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Şəhid analarının, atalarının əllərindən öpürəm. Halal olsun ki, onlar belə bir evlat böyüdüblər. Bəx, mənim qazi yoldaşım dediyi söz uyğun. Biz qəhrəman deyirik, qəhrəman qardaşlarımızdır. Allaha şükür ki, onların qanı yerdə qalmadı. Bəli, biz torpağın üstündə yaşayırıqsa da, torpaqdan ötəri, analarımızdan ötəri, atalarımızdan, bacılarımızdan ötəri, canımızdan keçməyə hazırıq. Allaha and olsun ki, yenə müharibə olsa mən bu yaralı canımla da olsa, yenə mən döyüşlərə qatılacağım. Çünki bizdən sonra gənc balalarımız var. Mən istəmərəm ki, onlar bu çətinliyi görsünlər. Düzdür, 92-93-cü illərdə bizim babalarımız, dayılarımız, əmlərimiz bizlər üçün yəni vuruşdular. Onlar da canlarından keçdilər, biz də onların davamçılarıyıq. Biz də istəməliyik ki, bizdən sonra gələn evladlarımız belə bu çətin günləri görsünlər. Yəqin ki, hamı da onu istəyir, hamı mənim fikrimdən razı olar. Allah bütün şəhidlərimizin ruhlarını şad eləsin, yerlərini cənnət eləsin. Öpürəm yenə şəhid analarını, şəhid atalarının əllərindən, qarşınızda baş əyirəm, çox sağ olun. Bayram qardaşımız, onun da ürək sözün işi də inşallah. Bunlar canlı şəhidlərdir, Allah vücudların beybələ eləsin. Həqiqətən də fəxr eləyəsi qardaşlarımızdır bizim. Allah sizi var eləsin, qardaş. Buradan hər kəs salamlayıram. Bir dənə onu demək istəyərəm ki, şəhid ailələrin, valideynlərinin qarşısında baş əyirəm, əllərindən öpürəm. Allah qazilərimizə uzun ömür, can sağlığı versin. Şəhid Daşqın qardaşımızın qardaşı burada Dorxan, inşallah o da ürək sözünü işdə. Salamlayıram bütün məclisi səhçilərlərini. Allah bütün şəhid qardaşlarımızın ruhunu şad eləsin. Mən həmişə deyirəm, bütün şəhidlərə qardaşım Daşqın qədər yanıram. Hamısı mənim qardaşımdır, başımın tazıdır. Allah bütün qardaşlarımızın ruhunu şad eləsin, ailələrinə səbir versin. Baş əyirəm bütün şəhid yaxınları qarşısında. Şəhadəti mübarək. Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr edək. Zinət verin, Allah vücudun bəybələ eləsin. Sizin qurbanları bizdən Kərbəlada diyorsunuz. Hüccetin tamamı
Şehidlere selam ola, de hüccetin selam ola. Şehidlere selam ola. Salam diye diyorum. Şehidlere selam ola. Şehidlere selam ola. Salam. Şehidlere selam ola. Şehidlere. Oturan kardeşlerimiz de desin inşallah. Şehidlere selam ola. Şehidlere selam ola. Şehidlere selam ola. Şehidlere selam ola. Töküldü tepelerde kan. Şeriat oldu cavidan. Buyurdu sahibe zaman. Şehidlere selam ola. Denen o dağlar eşkine. Şehid olanlar eşkine. O kahramanlar eşkine. Şehidlere selam ola. Şehidlere selam ola. Şehidlere selam ola. Karbala'da diye sen. Şehidlere selam ola. Şehidlere selam ola. İttihat vahiyim bedettiler. Hoş istigamet ettiler. Hüseyin'e beyyed ettiler. Şehidlere selam ola. Yaralı köyde kaldılar. Hüseyin'i yâde saldılar. Yaralı köyde kaldılar. Yaralı köyde kaldılar. Hüseyin'i yâde saldılar. Bize şerafet aldılar. Şehidlere selam ola. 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 Ay eminlere selam ola. Eminlere selam ola. Dolaplara selam ola. Dolaplara selam ola. Karabağ'ın belası var. Karabağ'ın belası var. Hevai köyün belası var. Sen, sen. Karabağ'ın belası var. Belası var. Hüseyin Hüseyin. Heba içer var. Hüseyin Hüseyin. Şehadetin sefası var. Hüseyin Hüseyin. Şehirlere selam ola. Eminlere selam ola. Eminlere selam ola. Taşkınlara selam ola. Taşkınlara selam ola. Şehidlere selam ola. Buyurdu şan rehberi. Bize haremdi bu harem. Kefenceyip değilleri. Şehidlere selam ola. Emirlere selam ola. Nurlanlara selam ola. Sağ ol.
şehidlere salam ola, Abdullah'a salam ola, şehidlere salam ola, İgidlere salam ola, şehidlere salam ola, İgidlere salam ola, İgidlere salam ola, şehidlere salam ola. Ela lanetullahi ela kavmi zalimin.